Agent Z, yeni əməliyyat təsdiqləndi. Kod adı Zirə. Anlaşıldı. Əlaqə nöqtəsini mən seçəcəm. Bəzən oyun başlamazdan əvvəl missiya artıq başlayır. Hər əməliyyatın bir səssiz anı olur. Hər agentin bir düşüncə dayanacağı. Masazıra gedən bu yolda sanki mən özümü tapıram. Bəzən motorun səsi azarkeşin ürək döyüntüsünə bənzəyir. Bir missiyanı başlayandan əvvəl hər şeyi analiz etməlisən. Belə hallarda hər bir detal aparıcı rol oynayır. Missiyanı tez bitirmək üçün tıxacsız yollardan istifadə etməliyəm. Bizim işimizdə əsas sürətdir. Gördüyünüz kimi oyuna artıq çox az qalıb. Oyunçular oyundan əvvəl son hazırlıqları yerinə yetirirlər. Oyun ilk dəqiqələrdən çox aktiv başlayıb. Ona görə təsadüf deyil ki, artıq 3 dənə sarı kart görmüşük. Qoldur. Oyunçular cərimə zərbəsinə hazırlaşır. Topun qabağında Kəhim Parez və Omar Ali Rahman Aliyevi görürük. Zərbəyə hazırlaşırlar. Kəhim Parez zərbəsi! İnanılmaz! Beləliklə, cərimə zərbəsindən Kəhim Parezin inanılmaz zərbəsi top üst dirəkdən qayıtdı. Yenidən cərimə zərbəsi. Topun qabağında Timoteos Puşası görürük. Timoteos. Steve! Sovjetdən zərbə cəhdi gördük. Alınmadı. Cərimə zərbəsindən sonra ikinci zərbəsi qazanır Sabah və Umar Ali Rahman Aliyev topun qabağında. Asist verə biləcəkmi? Asist verə biləcəkmi? Zirədən inanılmaz müdafiə oynuyor. Sanki Çin səhti qruplar qapının qabağında. Umar Ali Rahman Aliyev yenidən topladı. Qaldırdı. Tək toxunuşla qıraqdan gələn topu qapdan keçirdi Aron Maluda.
bitirdim sözünüzü. Hələ birinci qol eyfariyasında idim ki, Sabah hesabı 2-0 edir. Və ikinci hissə çox gözəl üstünlüklə gedir Sabah klubu. Gördüyünüz kimi Sabahın ehtiyat oyuncuları artıq razminkaya başlayıblar. Meydan çıxmağa hazırlaşan oyuncuların arasında həm də bu yaxınlarda millinin Fransa ilə oyunda Azərbaycan seçilən oyunculardan biri oldu Abdullah Haybullayev. Bu oyunda ondan belə yüksək səviyyəli performans gözləyirik. Oy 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 oy! Telefonum gedirdi az qala. 73-cü dəqiqə Sabah oyunu kontrol edir desəm yalan çıxmaz. Zirə müdafiəsi yaxşı olsa belə Sabah artıq 2 dənə qol vurmağı bacarıb. Beləliklə 76-cı dəqiqədə hesab 3-0 olur Sabahın xeyrinə. Sabah inanılmaz futbol göstərir bugün. Çox səviyyəli, təmkinli oynayır. 3-0 3 gol fərqi ilə utduğuna baxmayaraq Sabah yenə hücuma çıxır. Umarım Rəhmanövdən maraqlı, qüvvətli zərbə. 4 olsun, 4. Çox təəssüf. Vura bilmədi. Belə gözəl oyunda, belə gözəl nəticə. Bəlkə də gürür duyuram komandamla.